Azərbaycan Respublikası Konstitusiyasının 77-ci maddəsinə görə tarix və mədəniyyət abidələrini qorumaq hər kəsin borcudur. Azərlife.org saytına istinadən xəbər veririk ki, qayğıya ehtiyacı olan abidələrdən biri də Qazaxda yerləşən Pravoslav kilsəsidir. 19-cu əsrin əvvəllərində tikilib istifadəyə verilən bu kilsə az müddət fəaliyyət göstərəndən sonra SSR rəhbəri buranı bağlayıb. 1937-ci illərdə Azərbaycanda fəallar SSR rəhbəri tərəfindən güllələnib və həmin güllə izləri kilsənin divarlarında hələ də qalır. 1990-cı illərdə Qarabağ konfliktində yerli əhali bu kilsəni uçurmaq istəyib. Lakin demokratik fikirli insanlar bunun qarşısını alıblar. Yalnız gördüyünüz bu xaç müəyyən qədər zərər çəksə də, bir neçə il öncə bu xaç yenidən bərpa edilib. Tolerantlığın dözümlüyün nümunəsi olan Erməni Qriqoryan kilsəsi 19-cu əsrin sonları 20-ci əsrin əvvəllərində Qazax şəhərində tikilib. Hazırda Qazax şəhərində güləş mərkəzi kimi fəaliyyət göstərir. 19-cu əsrin sonları 20-ci əsrin əvvəllərində burada müsəlman məscidi inşa olunub. Bir müddət məscid kimi fəaliyyət göstərəndən sonra Şura hökuməti bu məscidi ambara çevirib. 1990-cı ildən bu günə kimi Qazax şəhərinin dindarlarına qulluq edib.